Azərbaycan Xarici İşlər Nazirliyi xarici ölkələrdə azərbaycanlıların keçirdiyi aksiyalar zamanı ermənilərin törətdiyi təxribat barədə bəyanat səsləndirib. Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva keçirilən briefingdə deyib ki, soydaşlarımız Polşa, Niderland, ABŞ, Brüsseldə dinç aksiyalar keçirib. Onun sözlərinə görə ermənilər aksiyalar zamanı azərbaycanlı diplomatlara və soydaşlarımıza qarşı vəhşilik ediblər. Leyla Abdullayeva söyləyib ki, ermənilərin hərəkətləri vandalizm və terror aktı kimi dəyərləndirilməlidir. Biz həmin ölkələrin hüquq mühafizə orqanlarının bu cinayət əməllərini araşdırıb müvafiq qiymət verəcəklərini gözləyirik, deyə Leyla Abdullayeva əlavə edib. O qeyd edib ki, Azərbaycanın xaricdəki diplomatik nümayəndəliklərinə xəsarət alan azərbaycanlılarla bağlı müvafiq təlimatlar verilib.